A məhkəmə, məhkəmə, şeyini mənə söykəmə. A məhkəmə, məhkəmə, Mehriban Əliyeva, yoxsa özüm üçün qatızdırıb sənə elə pis söykəyərəm belə ağzından. Azərbaycan hakimiyyəti, video 17 ilə qarşınızdayam. Həm də banan və xiyar ikisi bir yerdə. Ay, xiyarın etiketi də üstündədir. Sveji, sveji, təzə, təzə. Xiyarın da üstündə salafan var, ha. Gigiyenik qaydalara əməl edirik. Bax, merak ki, Mehriban Əliyevanın da ağzına qandon var, qandon. Həqiqi qandon da, prezervativ takmışam. Mehriban Əliyevanın ağzına prezervativ takmışam, ay millər. Niyə? Ona görə ki, bu qəhvə ailə, bu soska, əxlaqsız, bu pozğun ailə, bu pozğun ailə sizin mülklərinizi yiyir, dağdır. Ona görə Mehriban Əliyevanı eləmək lazımdır, alçaltmaq lazımdır, ağzına vermək lazımdır. Azərbaycan xalqı bir şeyi başa düşməlidir ki, Mehriban Əliyeva Azərbaycanın bir nömrəli qəhbəsidir. Bunu hər kəsin ağlında bir fikir olmalıdır. Mehriban Əliyeva şuyuxadır, fahişədir, quşdur, əxlası küçə qadındır. Düşünün ki, Nadina Rod, fransız porno ulduzla şəkil çəkdirən adam nə gözləyirsiniz axı siz bundan, hə? Yaxşı bir qadının yaxşı padruqası olar. Bu qəhbə də gedib porno ulduzla padruqalıq edir. Ona görə nə eləmək lazım? Mehriban Əliyevanı belə tutub qandona baxın ağzına. Qandon, qandon, necədir qandon? Sənə qandon necə yaraşır? Ay Mehriban, Mehriban. Yaxından tutun da, yaxından. Götürün onu. Xiyar soxmaq lazımdır, banan soxmaq lazımdır. Mehriban Əliyevanın götünə birini daldan belə soxursan, belə, ya da Mehriban Əliyevanı daşacaq, əməliyyat olunub, belə daşacaq çıxarıbdır. Nətərdir, yaraşırmı? Az cırıq Mehriban Əliyevanı, qəhbə soska. Axşam canlıda olacağım YouTube-da. Ha, kistati, Azərbaycan hakimiyyət, TikTok-umu bir həftəlik şikayət elədiniz, elə bildiniz ki, həmən dəqiqə qaçacağım səfirliyin qabağına. Yox, səfirliyin vaxtı var. Səfirliyin qabağına siz necə gələcəm? Anidən. Və şəkil də oca hazırdır. Mehriban Əliyeva alnına qəhbə böyük bir şəkil çıxaracağım. Və lipsikdən. Gələcəm, ha, gələcəm. Mən necə istəyirəmsə elə də eləyirəm. Özünüz bilirsiniz də Azərbaycan hakimiyyəti. Bax, bu müqəddəs ananızdır, bax. Bax, mama. İndi belə trollar deyir, ay mama, ağzımdakı qandona bax, qandona baxın. Bunu, oy, bunun götünə xiyarımı soxmaq, bananımı soxmaq lazımdır. Çünki Mehriban Əliyeva belə şeylərdən kayf alır. Bax, Mehriban Paşayevadır, bax. Qəhbə Paşayeva. Təhqir eləyin, alçaldın bunu. Ay, bələb, mən bələb, Azərbaycan hakimiyyəti çox utanmaz bələb, utanmırlar da qarış, utanmırlar. Yəni 17 gündür dalba dal buna video çəkirəm. Ay, bələb, ay, bələb, nə arsız adamdır bunlar, nə həyasız adamdır. Bunların müqəddəs anası, mehriban qəhbə, o qədər şey eləmişəm ki, o qədər alçaltmışam ki, 17 gündür. Utandığından o şeyə, o Rəxid Heydəri götürdülər, balaca dana Heydəri apardılar. Mehriban Əliyeva utandığından çölə çıxa bilmir. 17 gündür mankin video çəkib, itin götünə salıb çıxartmışam. Ebi yoxdur. Siz utanmamağa davam edin. Mən də Mehribanı xiyardan döyüm. Banan soxum götünə. Ağzına çaldırmaq da istəmirəm mən buna. Ağzına prezervativ taxıbdır. Şülüxa.